Bugün biz Şəkimizin ən qədim, özünə məxsus gözəllikləri olan bir kəndindəyik. Kəndin adı bir bulağın adından yaranmışdır. Daşbulaq kəndi. Elə Daşbulaq deyəndə bir bayatı yadıma düşdü. Gəl gedək Daşbulağa, suyu meyxoş bulağa, içimiz həmdərd olaq, tökək qan yaş bulağa. Yəqin ki, bu bayatı tarixin hansı bir dövrlərindəsə, burada yaşayan sakinlərin hansınınsa birindən, qəlbindən qopan bir bayatıdır. Bu bayatı da çox tarixdə var. Dövr, zaman, burada yaşayan əhalinin dərddən ya hansı bir bəlalardansa bulağa üz tutması da var. Həm də bulağın suyunun meyxoşluğu da burada bizə məlum olur. Bugün Daşbulaqda olduq, elə ənənəmizə sadiq olaraq şəxsiyyətlər rubrikasında kəndin sayılıb, seçilən gözəl bir ağsaqqalı bizi qarşıladı. Adil baba, Adil Novruzov. Ulu babaları Qərbi Azərbaycanın İrəvan xanlığında, Sisyanda dünyaya göz açıb. Tarixin müəyyən devirlərində, bax, bu gözəl kənddə, Daşbulaqda məskunlaşıblar. Elə Adil babamız da, bax, bu kənddə dünyaya gözünü açıb. Adil baba, yəqin ki, siz bu kənddə yaşayan dövrlərdə bu kəndin çoxlu görkəmli şəxsiyyətlərini görmüsünüz. Bax, onları bir xatırlayardıq görək, bu kənd kimlərin kəndi olub? Kimlər bu kəndi tanınıb? Bu kənd kimlərlə tanınıb? Bu kənd olub, Sifləcən, burada aqsaqqallar olub. Bizə veriblər deyilənə görə o vaxtı qurt qaşını, indi qəbələ olub. Oradan da dağlıq olduğu üçün orada meşəlik olub, yaşamayıblar, gəliblər bu kəndə. Buranı seçiblər, burada olub kəmək kişi rəhmətə girib. Mən onu görməmişəm. Amma duman kişi vardı rəhmətli, kolxoz sədri idi. O burada kəndə sədri elədi cəmaata da. Ondan sonra oldu Əhədov Şükür. Kolxoz sədri. Ondan da sonra üzümçülük oldu. Namazov qəni gəldi buranı üzümçülük edədi. Bunları mən görmüşəm. Çox mənzərəli, gözəl bir məkanda yerləşir. Dağların zirvəsində Daşbulaq kəndi. Bax, buradan baxanda Murov dağları, Mincə çevir. Beləsinə baxanda Şəki, Zəyzi delləri. Xan yaylağının gözəl havası, bax, yayda bu kəndi biraz da gözəlləşdirir, biraz da saflaşdırır. Bax, bu kənd haqqında, bu kəndin gözəlliyi haqqında, sizin burada yaşadığınız dövrlərdə yadda qalan hansı xatirələriniz olub? Balaca bir kənddə yaşamaq sizin üçün ağır olmayıb ki? Yox, xeyr olmayıb. İndi balaca kənddir, burada böyümüşəm. Burada göz açmışıq, burada öyrənmişik. Xatirələr odur ki, uşaqlığımız burada keçib də, bunu mən açıqlamaq istəmirəm, yəni. Kənd öküb sürmüşəm, kotanla yer əkmişik, kolxozda çəlti əkmişik. İndi hal-hazırda da bu neçə ildən bəri, 60-dan da bəri şofir olmuşam, maşın işlətmişəm. Əlbəttə, hörmətli tamaşaçılar, bu kənddə yaşamaq çox çətin olub, çox ağır olub. Axı, ucqar bir kənd, dağların başı, Şəkinin mülayim havası olsa da, qış olsa da, buranın qışı çox sərt olub. Kəndin görkəmli şəxsiyyətləri olub, ağsaqqalımızın söylədiyi kimi. Ancaq onların evlatları, bax, bu yurtdan, bu yuvadan pərvazlanıb, Azərbaycanın, dünyanın bir çox yerlərinə səpələniblər. Cəmiyyətimizə layiq insan, ideyalarımıza layiq vətəndaş yetirmək vəzifəsini qarşısına məqsəd qoyan müəllim hər şeydən əvvəl özü sənətinin məsuliyyətini dərk edən bir vətəndaşdır. Belə müəllimlərlə biz öyünür, fəxr edirik. Cəmiyyət üçün sözün geniş mənasında vətəndaş hazırlayan, öz gəncliyini qarşısında əyləşən körpə balalarda görən bir müəllimin, daha doğrusu müəllim ailəsinin qonağı olduq. Mən Sərim Yaqub oğlu Sərimov 1955-ci ildə
Şəki rayonunun ən ucqar kəndlərindən, ən qədim yaşayış məntəqələrindən olan Başsabalı kəndində ziyalı ailəsi anadan olmuşam. Atamın 8 evladı olub, bir ziyalı kimi hamısını bir tərəfə çıxartmağa, oxutmağa nail olan bir adam olub. Mən doğulduğum ailə ilə də bu gün də fəxr edən bir ailədə doğulmuşam. 1980-ci ildə müəllim işləyirəm. Həyat elə gətirdi ki, sonradan direktor təyin elədilər məni. Mən bir 25 ilə yaxındır ki, Başsabalı kənd indi orta məktəbə çevirmişik. O tam orta məktəbində məktəb direktoru vəzifəsini işləyirəm. Kəndimizin uğurlarının içərisində məktəbin uğurları da xeyli yer tutur. Baxmayaraq kəndimiz ucqar bir kənddir, amma ziyalıları ilə, oxuyanları ilə, məktəbləri ilə çox belə yadda qalan bir məktəbimiz var. 1960-cı ildə Qorxmuq kəndində anadan olmuşam. Amma 6 yaşdan həmin kənddən çıxıb, bir də bu kəndin üzünü görməmişəm. Çox ayıb, çox təəssüf. Şəki şəhərində 8 nömrəli məktəbdə oxumuşam və sonra onda deməli, indiki Slavyan Universitetinə qəbul olunmuşam. 1983-cü ildə qurtarmışam və təyinatla İnçəzunut kənd orta məktəbində işləmişəm. Ondan sonra, ailə qurandan sonra gəldim Başsabalı kəndinə. Başsabalı kəndindən də burada rus dili müəllimi kimi fəaliyyət göstərim, işləyirəm hal-hazırda da. Bu illər ərzində yaxşı şagirdlərim də olub. Əsas, o yaxşı şagirdlər mənim bu kənddə saxlayır. Sanki özümü yalnız bu məktəbə həsr eləmişəm. Bir oğlum, bir qızım var. Hər ikisi ali təhsil. Deməli, qızım qutarıb ali məktəbi. Həm bakalavr qutarıb, həm magistraturanı qutarıb. İndi dövlət xətti ilə doktorantura oxuyur. Türkiyənin İstanbul şəhərində universitetdə oxuyur. Oğlum hələ ali təhsil səviyyəsini başa çatdırmayıb. İnşallah bu yayda qutarar və gedər inşallah. Yazılı məlumat milattan öncə 318-ci ildə Çindəki Çin xanədanı ilə yapılan siyasi anlaşmadır. Milattan öncə 214-cü ildə türklərin qarşısını almaq üçün çinlilər Çin səddini çəkmişlər. 15 metr hündürlüyü, 9 metr enində, 1845 il. Bədən sonra Göyxan, daha sonra isə onun oğlu Çünkin imperator olmuşdur. Milattan öncə 54-cü ildə Asiya Hunları, Şimal və Cənub Hunları adı altında bölünmüşlər. Dövlət yaradan digər bir türk qövmü də Avropa Hunlarıdır. Miladın 374-cü ilində türklər İtil, yəni Volqa sahillərində göründülər. Onlar Donbədir. Eramızdan əvvəl 1-ci minillikdə Orta Asiya və Qazaxıstan çöllərində yaşayan əhalinin Azərbaycan xalqı türk xalqları içərisində yeganə xalqdır ki, demək olar ki, bütün türk xalqlarının izləri burada yaşayır. Azərbaycan xalqının təşəkkülündə qədim türk elatlarının kimmerlər, iskitlər, saxlar,
Sakların türk mənşəli olduqlarını müxtəlif türk xalqlarının tərkibində Sak etno olduğunun sübutu Tataristanda, Azərbaycanda, İranda və Türkiyədə Şəki adlı yaşayış məntəqələrinin olmasıdır. İndi Ermənistanda qalan Sisyan rayonunda keçmişdə Azərbaycanlıların yaşadıkları bir